Aprel ayının 25-dən 9 maya qədər Ağcabədi rayon icra hakimiyyəti, Ağcabədi rayon Gənclər və İdman İdarəsi və Olimpiya İdman Kompleksinin birgə təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunmuş idarə, təşkilat və müəssisələr arasında mini futbol üzrə rayon turniri keçirilib. Turnirin final oyunu mayın 9-unda Ağcabədi Olimpiya İdman Kompleksində baş tutub. Final oyununda Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, hüquq mühafizə orqanlarının idarə, müəssisə, təşkilat rəhbərləri və gənclər olmaqla 100-ə yaxın ictimaiyyət nümayəndələri iştirak edib. Turnirin finalında Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının komandası ilə Təbib komandası üz-üzə gəlib. Gərgin və maraqlı keçən oyunun sonunda Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının komandası 1-0 hesabı ilə qalib gəlib. Beləliklə, yekun nəticələrə əsasən turnirdə birinci yerə Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının komandası, ikinci yerə Təbib komandası, üçüncü yerə isə Ağcabədi Pedagoji Kollecinin komandası layiq görülüb. Turnirin sonunda 1, 2 və 3-cü yeri tutmuş komandalara, eləcə də müxtəlif nominasiyalar üzrə fərqlənmiş oyunculara təşkilatçılar tərəfindən diplom, medal, kubok və hədiyyələr təqdim olunub.